O mənə oğlunun foto şəkilini verib, belə dedi. Oğlum, vətəninə qayıt. Burada gördüklərinin hamısını danış. Fevralın 22-sində Ukrayna-Azərbaycanlıları Radasının təşəbbüsü ilə Xocalı soyqırımından bəhs edən Sonsuz Dəhliz sənədli filmi paytaxt Kiyevdə Mərkəzi Kinoteatrda nümayiş olunacaq. Litvalı Aleksandras Brokasın rejissoru olduğu Sonsuz Dəhliz sənədli filmində Ermənistan Silahlı Qüvvələrinin törətdikləri Xocalı soyqırımının şahidləri olan Litvalı jurnalist Richardas Lapaitis və Rusiyalı jurnalist Viktoriya İvlevanın faciədən 20 il sonra Azərbaycana gələrək qətliamdan xilas olmuş şəxslərlə görüşlər lerinde lent aldıkları hatirelerden bahsedilir. Bu beni hatırlayırsan. Sənədli filmdə Ermənistan tərəfindən faciənin təşkilində birbaşa iştirak etmiş şəxslərlə müsahibələr, Qarabağın Azərbaycan tarixi və mədəniyyəti üçün əhəmiyyətinə dair süjetlərə yer verilib. Filmdə Xocalı qırğınına dair indiyədək yeni faktlar, sənədlər və vaxtı ilə çəkilmiş video görüntülər, fotomateriallara istinad edilir. Qətliyam haqqında həqiqətlər təsirli şəkildə çatdırılır. Qeyd edək ki, Sonsuz Dəhliz filmi Xocalıya Ədalət Təbliğat Kampaniyası çərçivəsində İstanbul, Ankara, Roma, Vilnius, London, Paris, Dublin, Berlin kimi şəhərlərdə, o cümlədən 60-dan artıq kinofestivalda nümayiş etdirilib. İngilis dilində çəkilən film Azərbaycan, Rus, Türk, Fransız, İtalyan, Alman və Ərəb dillərinə tərcümə edilib. Sən demə bütün ölkə Xocalı faciəsi haqqında məlumatı mənim ağdama gəldiyim gün alıbmış. Belə bir qətliyamın baş verməsindən xəbərsiz idim. Növbəti günlər ərzində gördüklərim bütün həyatımı, düşüncələrimi büsbütün dəyişəcəkdi. Sonralar bunu cəhənnəm səfəri adlandıracaqdım.